Baş prokurorluq ehtiyatda olan general-leytenant Rövşən Əkbərovun həbs edilməsi ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Qurumun mətbuat xidmətindən Axaraza bildirilib ki, Rövşən Əkbərovun həbsi barədə yayılan xəbərlər doğrudur. Rövşən Əkbərov Baş prokurorluğun istintaq idarəsi tərəfindən aparılan cinayət işi üzrə həbs olunub. İctimaiyyətə daha sonra ətraflı məlumat veriləcək. Qeyd edək ki, Rövşən Əkbərov 2002-ci ildən general-leytenantdır. 2011-ci ilin fevralında ordu korpuslardan birinin komandiri təyin olunub. Rövşən Əkbərov 2020-ci ildə Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun əmri ilə vəzifəsindən azad olunaraq ehtiyata buraxılıb. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.